Post müharibə dövründə reabilitasiya mərkəzlərində 2500 müharibə iştirakçısı reabilitasiya xidmətləri ilə təmin olunub. Bunu Azərbaycanda əlilliyi olan şəxslərin reabilitasiyası sistemində islahatlara dəstək layihəsinin təqdimatı zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Tədbirdə məlumat verilib ki, sözü gedən layihə Avropa İttifaqı ilə əməkdaşlıq çərçivəsində hazırlanır və 2023-cü ilin 15 oktyabrına qədər icra olunacaq. Qeyd edək ki, əməkdaşlığın məqsədi əlilliyi olan şəxslərin sosial inteqrasiyası, onlara göstərilən xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması və Avropanın ən yaxşı təcrübəsinə əsaslanan reabilitasiya sisteminin yaradılmasıdır. Nazir Vətən müharibəsi qazilərinə göstərilən digər reabilitasiya xidmətləri barədə də açıqlama verib. Bir 2500 müharibə əlilimiz, vətən müharibəsi əlilimiz bizim reabilitasiya xidmətlərimizdə, reabilitasiya müəssisələrimizdə tam müalicə kursu alıblar. Paralel olaraq onlara, yəni vətən müharibəsi əlilliyi olan insanlara 19300 reabilitasiya vasitəsi təqdim edildi. Bu döyüşlərdə əzalarını itirən demək olar ki, bütün bizim əsgərlərimiz, zabit heyətimiz elektron protezlərlə təmin olunubdur.